Gelen yoktur. Bunlar kurban olur. Onlara da təsir edir. Onlar da gəlir. Biz neynəməliyik? Heç bir yerdə işləmirik. Bugündən sonra biz harada işləməliyik? Necə işləməliyik? Biz öz işimizə bağlı olmazsın. Bak çok güzel, sakit. İtiraz edir doktorlar. Hiç kime mani olmadan adamlar rayondan gəliblər. Heç bir əsası olmadan bunları ixtisara salıblar. Rayonlarda stomatolog, həkim çatışmazlığına baxmayaraq, yəni bugünə qədər də təbii bunlara heç nə verməyib, heç bir materialla təmin edəməyib, amma ixtisara gəldikdə hamısı ixtisar oldu. Bunlardan tələb olunan Cənab Vüqar Qurbanovun dediyi o 5 manat məsələsi də yəni heç bir əsası yoxdur.